Ümumilikdə 47 ölkədən 5000-dən çox, 5104 müraciət daxil olmuşdur. Bunlardan müxtəlif sənədlərlə bağlı məsələlər, 1942 nəfər isə müxtəlif yardımlar edilmişdir. Ümumiyyətcə, həyata keçirilən tədbirlər öz bəhrəsini vermişdir və əksər bizim vətəndaşlarımız Azərbaycanda həyata keçirilən karantin tədbirlərini yüksək qiymətləndirmişdir və bu barədə bizim komitəyə müraciətlər ünvanlanmışdırlar. İlk ölkələr sırasında Türkiyə, Rusiya, Ukrayna, İtaliya, Polşa, Birləşmiş Ərəb Əmirlikləri, Almaniya, İspaniya və digər ölkələri göstərmək olar. Ümumiyyətcə isə müraciətlərin əsas istiqaməti təbii ki, müvəqqəti çətinlikləri aradan qaldırması istiqamətində olmuşdur. Və bunun üçün də yaradılan həm Xarici Nazirliyində, həm Diaspora Komitəsində, həm digər müvafiq qurumlarında olan qaynar xəttlər 24 saat ərzində bütün müraciətləri qəbul etmiş və onları müxtəlif təsnifat üzrə bölmüşdür.